Ay Milli Meclis'te oturan bizim deputatlarımız. Size yüzümü tuturam. Siz yazırsınız ki bizim səlahiyyətimizdə deyil, sizin səlahiyyətinizdə villalar tikdirmək deyil. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Göyçayda məmur özbaşınalığından cana duyan şikayətçilərdən biri də Laçın rayon sakini Hüseynov Qalib və onunla birlikdə sahibkarlıq fəaliyyəti ilə məşğul olan Əhmədov Habil qeyd edirlər ki, bir neçə ay bundan öncə təsərrüfat sahələrindən qonşu firmada çoban işləyən firma sahibinin köməkliyi və himayədarlığı ilə onların qoyunlarını oğurlayıblar. Sonradan Göyçay rayon polis şöbəsinin keçirdiyi əməliyyat nəticəsində qoyunlar qaytarılsa da aç saxlanıldığından bir neçə heyvanları tələf olub. Hazırda bu işlə bağlı məhkəmə prosesinin getdiyini qeyd edən müsahibimiz həmçinin qeyd edir ki, Göyçay rayon prokurorluğu oğruları himayə edərək istintaqdan gizlədir. Daha ətraflı video müraciətdə. Laçın rayonu sakini Hüseyin Qalib Talıbov. Öyle şikayetimiz bundan ibarətdir ki, 17 May 2020-ci il tarixdə qonşu fermanın müdiri Nuriyev Məy Asimoğlu, onun bütün işçiləri və əlavə də Ağdaş sakini Temur və Göyçay sakini Məhməd Şah da bu işə cəlb edərək planlı şəkildə bizim qoyunları günü gün ortasağı buradan qəhəlimizdən uğurlamışlar. Həmin vaxtı da qoyunlar uğurlandı. Göyçay polis cinayət atar şöbəsini Rasim müəllim çox sağ olsun. Onun bütün əməkdaşları, xüsusilə Kamilə Qoşqar öz minnətdarımı bildirirəm. Onlar çox əziyyət çəkdilər. Bir ay, dörd gün müddətindən sonra qurduqları, apardıqları əməliyyat nəticəsində oğurların hamısını tutdular. Bu oğurların hamısı bunları cinayəti tam sübuta yetirilərək Göyçay rayonun istintaq bölmə rəisinə təhvil verdilər istintaq getməsi üçün. İşi verdilər ona? İşi verdilər istintaq bölmə rəisinə. Əşrəfə. Həmin vaxtı Əşrəf də işi verib Hüseyin Rüsalmadlı birinə. Bu da oğurların 7-sini sıradan çıxardı, bir nəfər haqqında cinayət işi açıblar. 7 oğrunu sərbəst buraxıblar. Buna yücə belə olandan sonra mən cuman yox, tam əminliklə deyirəm ki, güclü rüşvət alıblar, bu oğurları azadlığa buraxıblar. Biz Azərbaycan vətəndaşlarıq, bizim qanunlarımız, hüquqlarımız var. Biz, bu neçə nəfər iştirak edib bu işlə? Bu 8 nəfər iştirak edib, birini tutublar, 7 nəfər indi də azadlıqda öz işlərindədirlər. O bir nəfər artıq həbsdədir? Yox, ona da həbs eləməyiblər. Burası məhkəmədə də işi baxılır. İşi elə bir ki, bir nəfəri üstünə qoyublar. Bir nəfəri üstünə qoyublar. 7 nəfəri çıxarıblar, bir nəfəri saxlayıblar. Qardaş, həbşim, Göyçay polis şöbəsi üzərinə düşən işlərin hamısını çox sağ olsunlar. Artıqla məsələn yerinə getdilər, bu sübutu oğurluq, bunların oğlu tam sübutu edib, işini təqə getdi. İstintaq dövrü də 7-sini azadlığa buraxıb, bir dənə Quliyev Ələkbər haqqında cinayət çaşmışdılar. Bu da bizi qan eləmədi. Dəfələrlə işi aparan müstəntiq Rüstəmli Hüseynə biz öz etirazımızı bildirdik ki, ay qardaş, bu oğurların hamısını. Nəsə son variantında Hüseyin Rüstəmli dedi ki, bir gün bizi çağırtırdı ki, işlə tanış olun, qol çəyib. Dedi, o bir oğurlar yoxdur burada. Dedi, müstəntiq mənəm, mən belə yazıram. Gedin, kimə istəyirsin, şikayət eləyin. Ruşkan mənim əlimdə, nəzir istəyirəm, heylə də yazıram mən. Biz o, hansı ki, iddiam vaxtı ki, olmuşdu, ona qol çəkmədik. Biz etiraz elədik, qol çəkmədik. Bu işi verdilər prokuraturiya. Prokuraturiya biz qol çəkmədiyimiz etiraz işinə bir dəfə çağırıb maraqlanmadılar ki, bu sizin cinayət işinə bağlı, oğruqla bağlıdır, niyə qol çəkməmişsiniz? Prokuratur oradan işi verib məhkəməyə. Qardaş, məhkəməyə çox sağ olsun. Həddindən artıq razıyıq, bütün hakim başda olmaqla, bütün məhkəmə işçilərlə. Onlar öz işlərini aparırlar. Bizim indi dəfələrlə müraciət edirik, Daxili İşlər Nazirinə, Baş Prokurora, Milli Məclisə, Prezident Aparatına, Mehriban xanımıza ki, bu 7 oğru çöldə işi göndərlər Göyçay prokurorunu araşdırmaq üçün. Göyçay prokuroru biz anlattığı kimi onlara da saxta bir məlumat yazır göndərir. Oğurlar yenə də çöldədir. Qardaş, Emirov Muxtarın vaxtında da Göyçayda qayda qanun yox idi, indi də yoxdur. Əgər bu qayda qanunu bu təzə gələn prokuror bərpa etməyəcəksə, nəyə görə bu prokuror dəyişirilir? Emirov Muxtar işləyirdi, o da belə işləyirdi. O da həmin bu oğru dəstəni müdafiə eləyirdi. Nə maraq var benim. Emirov Muxtarın qohumu idi bunlar. Yaxın qohumlardır. Bu oğrular. Oğrunun başçısı, fermanizi, o yaxın qohumlardır. Amma mənim maraqlı budur ki, bizim təzə gələn prokurorun marağı nədir ki, bu da oğruların mənafeyini müdafiə eləyir. Qanunlarımıza zidd hərəkət eləyir. Bu da bizi qane etmir. Biz dəfələrlə hər yana yazırıq, cavab gəlir bura. Biz ancaq
Allah prezidentimizden kömək olsun. Allah ona deyim. Torpaqlarımızı azad elədi. Çox sağ olsun onun komandalığı ordumuz sayəsində. Bütün millətimizi də təbrik edirəm. Qardaş, mən 2004-cü ildən Yeni Azərbaycan Partiyasının üzvüyəm. Ümumi liderimiz Heydər Əliyev qurub getdiyi bu gözəl partiyanı rüşvətxor məmurlar dağıtmanı şəxsən bir partiya üzvü kimi heç vaxt mən imkan verməyəcəm. Harada qanunsuzluq görsəm, bütün dövlət orqanlara məlumat verirəm. Əfsunlar olsun ki, biz baş prokurora yazırıq ki, ay kişi, burada düz getməyib. Daxili İşlər Nazirliyində də müstəntiqlər var, baş prokurorda var. Biz orada müstəntiq tələb edirik. Gəl faktla, sübutla bu işi verək ki, bu işi araşdırmayıblar. Oradan verirlər bura araşdırmağa. Buranda verilən cavablar bizi qane etmir. Qardaş, oğurlar çöldədir. Hansı əsasına, niyə, nə faktla? Bizim qoyun oğurlanan vaxtı bir ay dörd gün müddət şöbəsinin əməkdaşları ilə düzlərdə olmuşuq. Hər gün öz cibimizdən düz olan axası gəzdiz. Hər gün bəli, bir ay dörd gün özləri canlı şahidlər. Bir ay dörd gün müddətinə. Gəzdik, hər gündə 100-120 matarası öz cibimizdən pul xərclədik. Belələ 3000 neçə yazmaqsa maddi ziyana düşdük. Bizim oğurlanıb satdıqları qoyunları 30 körpə qulusu qalmışdı ki, səpiş. Onlar da anasüdə olmadığı üçün öldürər. Bu yandan da bir maddi ziyana düşdü. Nə qədər ümumilikdə ziyana düşmüşsünüz? Haradasa götürəndə maddi olaraq öz cimizdən və ölən heyvanımda bir yerdə 6000 neçə yazmaq ziyanımızdır. Əsəb keçirdim, stres keçirdim, xəstələndim qardaş. Desələr və həkim ora burada nə qədərdir mənə belə ziyana düşdü. Yəni buna da bizim şikayətimizə bugünkü günü Göyçayda heç kim baxmır. Əgər ay Milli Məclisdə oturan bizim deputatlarımız, sizə üzümü tuturam. Siz yazırsınız ki, bizim səlahiyyətimizdə deyil, sizin səlahiyyətinizdə villalar tikdirməkdir. Sizin səlahiyyətinizdə nədir? Hansı prokurorun, rəisin, bir məmur balası Qarabağ döyüşündə iştirak elədi? Sizin vəzifəniz bu əhalinin varın, dövlətin talayıb, millətə ayaq altına atmaqdır, qul eləməkdir. Nədir sizin? Mənim əgər baxsalar baş prokurorluqda, əgər Dağlıçan Nazirinə mənim işimi araşdırsaydılar, ay hörmətli Milli Məclis nümayəndələri, bizim deputatlar, sizə üst tutmazdım. Sizin səlahiyyətinizdə olan nədir? Bu millətə bir dəfə televizor dasığına biz də işləyik ki, görək siz hansı işinə məşğulsunuz. Bu qanunsuzluğa, bu rüşvətxorluğa son qoysun. Göyçayda Emir Muxtarın vaxtında vəziyyət nə cür isə, heylə də qalıb, prokurorun dəyişməliyinin heç bir əhəmiyyəti yoxdur. Nə İstintaq Bölmə rəisi Əşrəf, nə Hüseyin Rüstəmli. Bu da mən iki mazlum vətəndaşdır. Bu da bizim hüquqlar, qanunlarımız qarşısında cavab deyikdir. Mən yazıram bunların qanunsuzluqların hamısını faktla, sübutla sizə. Siz yazırsınız bura ki, araşdırsın. Ay, mənə gəl bunlar sizə şikayət eləyirəmsə, bu nəyə araşdırıb mənə deyəcək? Bugünkü günü də nəraziyam. Qardaş, bizə də cənab prokuror. Mən 8 dənə uğrunu tutub vermişdə. Cənab prokuror, biz sana yazırıq ki, bizə dəymiş, sən maddi və mənəvi ziyan baş prokurorumuz yazırıq, ödənilməyib. Sən bizə deyirsən ki, bunlara vurulmuş maddi ziyan ödənilib, mənəvi ziyan qalıb. Cənab bizim rayon prokurorumuz Ramil Hüseynov, sizə bildirirəm ki, bizdən Məhinin başçılığı altında oğurlanıb satılan qoyunları Göyçək Polis Şöbəsi çox sağ olsun, minnətdaram. Onların iştirakı ilə, dövlət haqqı ilə Məhinin fermasını alıb özümüzə qaytardılar. Cibimizdən xərclədiyimiz pul, ölən quzularımızın pulu və çəkdiyim mənəvi ziyan bizə ödənilməyib. Amma sən cavab verirsən ki, bizə qalan mənəvi ziyandır, məhkəməyə müraciət edim. Mən məhkəməyə nəyə müraciət edim? Məhkəmə çox sağ olsun, xalq hakimdir. Gedib düzlər doğru cinayətkar tutandır. Məhkəməyə hansı iş gedirsə, hakim onun qarşısında onu araşdırma aparır, onun qarşısında da nəticə çıxardır. Hakimimiz çox sağ olsun. Bugünkü də araşdırır, ona da çox maraqlıdır. Bugünləri bizim müstəntiq oğruları şahid qismində yazır. Bizim polislər gedib soruşanda ki, bu qoyun itib qonşu fermadan görməmsiniz, deyirlər yox. Amma bugün natiq adlı biri məhkəməyə çıxıb şahid deyir ki, qoyunlar qoyuna qarışmışdı, biz məhiyyə zəng elədik. Başa düşdüm, məhiyyə zəng elədiniz, çox sağ ol. Və sonra bu qoyunları nə elədiniz ki, bu qoyun gətirib sonra Ağdaşda Temuradı, Qaradağlı kəndə Temuradın qapısı satmışsınız. Bunu bir vətəndaş kimi, mən tək yox. Göyçək Polis Cinayət Axtarış Şöbəsinin əməliyyatçılarla bir yerdə onlar sübuta yetirəcək canlı şahid olmuşam. Və cənab prokurorumuz bizim. Axı bizdə haqsızlığa qarşı dəfələrlə rayonlar prezidentə haralarda ünvanlanmış ərizələr əsasən Emin Muxtarı çıxartdılar. Sizi gətirər qoydular ki, Göyçəkdə qayda qanun bərpa olsun. Bugün də bu qayda qanun bərpa olmursa, cənab prokuror, sən hara baxırsan? Əgər bu qayda qanun bərpa olunmursa, sən biz yazdığımız ərizələrin birində bizi çağırıb araşdırmaq var, bizdən heç nə soruşmadan götürüb cavab verirsən ki, bunlara dəymiş maddi ziyan ödənib, mənəvi ziyan qalıb, onda məhkəməyə müraciət elə. Mən öz cibimdən hər gün
100-120 manat pul xərcləmişəm. Bir ay 4 gündə. Maddi ziyan deyil, bu nədir? Mənim 30 dənə körpə quzum qaldı ajından qırıldı burada, ana sütündən məhrum oldu. Bu maddi ziyan deyil nədir? Mən Dövlət Respublika Bankından kredit götürüb qoyun almışdım. Mən dövlətə pul ödəyirəm. Mən elə durduğum yerdə 6-7 min hələ nağdı xərcləndə öz maddi ziyanə düşmüşəm. Mən nə ziyanı qoyuram bir yana? Cənab prokuror, bizə hansı ziyan ödənilibdir? Hansı araşdırma aparmışsan, hansı qərara gəlmişsən ki, bizə sən cavab yazırsan ki, sizə dəymiş ziyan ödənilib, mənəvi ziyan qalıb. Bunu da məhkəmədən tələb elə. Əhmədov Habil Göyçələmin bizə söhbət kənd sakini. Nuriyev Məhin nə maddi marağı var idi ki, 85 baş qoyun rəhbərin yerinə verirdi. Nə maddi marağı var idi? Çünki onlar 8 nəfər idilər. Onun 7-sini oradan şey polis şöbəsindən nədir? İstintaqdan çıxartdılar. Qaldı ortada bir dənə Ələkbər. Ələkbər qoyun oğurayıb ki. Ələkbər kimdir ki Ələkbər qoyun oğurayıb? Ələkbər nə işlə məşğul? Ələkbər çobandır. Hambaldır Ələkbər. Kimdir ki Ələkbər? İşıqlandır bu şey yoxdur. Aha. Buyurun, buyurun, davam edin. Ələkbər kimdir ki? Ələkbər qoyun oğuramayıb. Qoyun oğurayan şey, Nuriyev Məhidir, Natiqdir, Ramizdir, əmisi Məmməşahdır, bir də Teymurdur qoyun oğurayan. Bunlar hamısı burada bandit kimi yanıblar, hərəsi bir pusquda, buradan qoyun gəlib girib içəri, şey, nədir, yatağa. Gəlib o qoyun buradan girəndən sonra çoban çörəyə oturub, yatıb bunlar da girib, nədir, içərdən qoyunu yığıb aparıblar. Ələkbər qoyun oğuramayıb. Ələk qoyun oğurayan bugünkü gün, şey, nədir, Nuriyev Məhidir. Məhinin işçiləridir, əmisidir, qohumudur, şey, nədir, Qaradağlı kənd sakini, Teymur adlı şəxsdir. Nuriyev Məhin orada əli yox idisə, işçilərin əli yox idisə, niyə Nuriyev Məhin 85 baş qoyun verirdi ki mənə? Niyə verirdi? Sənətlə, yazılı surətdə, protokolla mənə 85 baş qoyun verib. Nəyə görə verir? Şey, Ruslanın heç bir qohumluq əlaqəsi yoxdur. Ələkbər sadəcə olaraq 200 manata burada gəlib işləyən adamdır. Fəhlədir bu, qara fəhlədir. Nəyə görə verirdi? Fəhlə demir ki, niyə uğramışam? Fəhlə bilirsən, bu iş hamı düzüb qoşulma işdir də. Yəni, bu şeylər hamısı 7 nəfəri çıxartdılar oradan. 7 nəfəri çıxardıblar, 1 nəfəri üstünə qoyublar işi ki. 1 nəfəri üstünə qoyublar işi ki, bunun 7-sini azad edək buradan, 1 nəfəri üstünə iş qalsın. Amma Ələkbər qoyunu əvvəl Ələkbər uğramayıb. Ələkbər kimdir ki? Ələkbər uğramışsa, Nuriyev Məhin rasiyası nə gəzirdi tanır qullarda, Şəkidə? Nə gəzirdi orada? Qardaş, əvvəlcədən gəldirər bura, bu kəndin... Bu ermənidir, bu ermənin nə qədər dəstəkləyir ki, bizim şey, nədir, başda oturan məmurlarımız. Orada ermənilər, orada torpaqlarımızı əlimizdən alıb ki, bir də gəlib burada, bizə problem yaradır burada. Bir gün araşdırılsa, bu müstəmlər rəisi Əşrəfin də haqqında, Rüstəm Hüseynin də haqqında cinayət işi açılmalıdır. Bunlar, çünki bunlar eləyib bu işləri. Oğlan bunlar hansısa boşlayıb gəlsin, yazılı izahat tələb eləyirik. Gəlib versinlər, niyə maraqlanmırlar? Demək o hüquqdən, paqon daşıyırdan onun üçün qanun istədiyi variant dönər. Qanun kimlərdir? Kasıblardan, yazıqlardan ötəridir. Xahişimiz odur, baş prokurordan gəlsin, bilmirəm. Dağlı İşlər Nazirindən gəlsin, bilmirəm. İstintaq bölmə idarəsinə gəlsin, bilmirəm. Müstəntiq gəlib bu iş yenidən araşdırılsın. Oğulların hamısının cinayət məsuliyyətinə cəlb olmasını tələb edirəm. Heç mənə vurulan maddi və mənəvi ziyan da qərar qoyuram.